en büyük yaşına kadar olup, en balaca yaşına kadar olup. En büyük uşağı 38 yaşında olup. Deyim ki, hayır ola be, neye göre sen sünnet? Deyim ki, ben Azerbaycan'da kız hoşuma gelip alacağım bana. Onu görüp sünnet olurum ben. Biri kaçır gizlenir, biri girip tuvalete kapını bağlayır. Uşağın atasını elenmişim, oğlunu elenmişim. Hele nevesine satmamışım. Şimdi hesap edeyim de gör ne kadar. Girip bir sünnet de esli köklerden gelir. Kim eleyim onu? Bu uşaklarına yukka giydirirler. Yukka giydirirler uşaklara, açık alırdı. Bu uşağa, balazı uşağa, pampers. Bir razmer oğla kıylağına, bir razmer böyük. Bu hastalığı var hemofiliya. O kanı doğru olur, o sağalmır. O hekimlerin nezaretinde olur. Kudlar edirlər, Rus'ta bazı vaxt görürsün ki, fimoz hastalığıdır, o medisinde de var. Her vaxtınız xeyir olsun. Kölgənin qonağı Arif Hacıyevdir. Arif bəy sünnətçidir. Hoş geldiniz. Sağ olun, çok sağ olun. Arif Bey, özünüz hakkında biraz tanışarız. 47. ildən anılmışam. Neyse, bu sənətə 84. ildən da bundan qabaq atam bu işlə məşğul idi, həkim idi. 84. ildə rəhmətə getdi, ondan sonra mən bu işlə məşğulam. 12 günə qədər. Bugün tibbin elə bir inkişaf mərhələsidir ki, hər bir sahədə olduğu kimi tibbdə də bəzi adətlər, ənənəvi metodlar tarixə dönüb. Bu sahəyə necə təsir edir? Yəni, bugün müraciətlər var mı? Müraciətlər var. Kənd əhali çoxsa 90% bu üsulla istəyirlər ki, olunsun uşaqları. Bəziləri də soruşurlar ki, biz lazer nəliyi sözə yox, barnizə yaparlar həkim əliyirlər. Belədir. Valideynlər üçün də maraqlıdır, indi oğlu körpələri olan valideynlər. Hansı yaş təhlükəlidir, mənfi, müsbət bir qalıqlar qala bilir? Ən yaxşı vaxt uşaq anadan oldu, 40-ı çıxanacaq. Ən yüngül uşaq üçün də narahatçılıq olmur, tez sağalır, yadında qalmır, stres keçirmir. Amma bir məsələ var ki, burada bu valideynlərə çatdırmaq istəyirəm ki, bu uşağa, balaca uşağa, pampers, bir razmer oğla xeylağına, bir razmer böyük giydirsinə, bu bir. İkincisi də ki, body alırlar, düyməliyirlər o bodyni, sıxır bedənini, birisi inkişafdan qalır uşaq. O sonra fəsadları cürbəcə böyüyən nəzir olur. Demək istəyirəm ki, giydirsinlər bodyni, amma düymələməsinlər. Qabaq mayka giydirdilər, heç body yox idi. Birisi çox uşaqlar görsün ki, ondan əziyyət çəkir, sonra sünnətdən sonra cürbəcə işlər əməliyyətlər. Bəli. Doğrudan da əvvəllər yəni hamımızın yadına gələn məsələlərdir. İndi bilmirəm, bugün bəli pampers var, body var. Əvvəllər uşaqlarına yubka giydirirdilər. Yubka giydirirdilər uşaqlara, açıq alırdı, rahat əməliyyətlərdi, sağalırdı uşaq, sıxılmırdı, şiş olmurdu. Birisiniz o rahat olanda, rahat da sağalır uşaq. Amma indi giyindirirlər, pampers üstündən bağladılar. Olmur da uşağa əziyyət verir. Bu xəstəliklə bağlı ola bilirmi? Məsələn, hansı bir xəstəliyi varsa, təhlükə? Xəstəliklə bəzi uşaqları heç mən eləmirəm. Nəyə görə? Bu xəstəlik var hemofiliya. O qanı doğru olur, o sağalmır. O həkimlərin nəzarətində olur. Onlar mütləq girib həkimxanada olunsunlar. Özə qabaqcadan bilməlidir. Biz bəzi valideynlər bilmir. Sizə müraciət edir, soruşursunuz. Bəli, mən bilirəm, harada o xəstəlikdən çox var. Bax, biz onun kəndində hemofiliya xəstələri çoxdur. Orada ehtiyatla soruşursan, bilirsən ki, ailədə var bu xəstəlik ya yoxdur. Çoxdadılar ya yox, bu heçdir. Ona görə bəzi xəstəlikləri onlar həkimdə eləməlidir, mütləq. Yəni, bu sünnət məsələsini adətən çox vaxtı müsəlmanlıqla bağlayırlar. Tek müsəlmanlıq deyil burada. Burada bir söz təmizliyi var. Xəstəliklərin qabağını alır. Bəzi vaxt görürsən ki, Rus milləti edilir bu. Bəsin olub mu xarici millətlərlə? Bəli, bəli. Yahudlər edirlər Rusda. Bəzi vaxt görürsən ki, fimoz xəstəliyidir, o medisində də var. Fimoz xəstəliyi görürsən, o təmizlənməlidir, əlməlidir ki, xəstəliyi tutmasın uşaqlar. Olur, ayrı millətlər edirlər, amma əksəriyyət müsəlmanlar edirlər. Ən böyük yaşına qədər olub, ən balaca yaşına qədər olub. Ən böyük uşaq 38 yaşında olub. Sonra da xəbər gəldi ki, bir ildən sonra evləndirdilər, onu Şamaxıdan qız aldılar onun üçün. Neysə.
32 yaşında da olub. Ben bir uşağı Ukraynadan getirdiler. Uşağı ki idmançı idi, 22-23 yaşında idi. Bizim idmançılığa getirmişler ve qonaq gelmişti. Yani geldiler ki, biz bu da istiyor, sünnet olsun. Bir problem yoktu, neyse. Gittim, el elədim, elə dostlarının evinde kaldı. Deyim ki, xeyir ola biz, neye göre sen sünnet? Deyim ki, ben Azerbaycanlı kızı hoşuma gelip alacağım bana. Onu göre sünnet olurum ben. Uşağılığa getirdiler onu. Sünnet elədiler, yola saldılar. Bu peşə sahibine xüsusi hörmət var idi. Pul verirdiler, xonsa, köyünün, böyle bir şeyler. Hindi de bu şeyler var yoksa? Bəzi yerlerde kaldı bu söhbette. Bəli. Kirbəri əlləri yollar birbirinə. Atası, uşağın valideyni, kirbəsi, bir de ki mən. Üçümüz bir yerde yollar birbirinin əlini görüşürler, öpüşürler. Bir doğmalıq yaradı. Bəli. Yani bugün de ölkəmizin... Var. Əksəriyyət... Kirbə ailənin bir üzvünə çevrilir. Bəli. Kirveden kız almırlar, kız vermirler kirveye. Çünkü kanka olmalı. Doğmalı. O mənası odur ki, kirveden kız alınır ki uşağı oturdurlar. Uşağın ki kanı düşür ki ben dizinin üstüne. O demeli kanka olmalıdır oyla. Demeli o doğmalı orası. Bəli, ona göre bunlar qohumu hesab olunurlar. Bugün ama şimdi internette de, şu mətbuatda da her yerde biraz mübarizə aparıcı bu. Adetle de bu geri peşekarlara yönelmeyin, bu fesatlar var, böyle var, böyle bir. Hansı ki bugün Lazer'in özünde fesatları çoxdur. Bu mesele nezir? Yani geri peşekar yani burada kimler? Geri peşekar kimi ne bileyim valla. Geri birisinden de əsli kökardan gelir, kim eləyim onu? Qabaq əksəriyyət lezgiler eləyirdi bu işi. Birisiniz bilirdiler, təmiz. Fəsadlar olmurdu bu oyda. İndi görürsünüz ki, neyse xətir, neyse kim bacardı, bacarmadı bu işlə məşğul olur. İndi sizdən sonra özünüz bu adəti belə ötürürsünüz yoxsa? Bəli, oğlum mənim həm də oxuyub qutarıb. Düzdür, bu sənədlə işləmir. İşlədir. Yəni də bu artıq... Bəli, bilir, əliyib də, kömək də əliyib mənə. Bu internetlerde uşaqlar mənə gedib, əliyən də çox olur uşaq, 30-40 nəfərdir. Bir günün içinde, görürsün ki, kömək eləyir mənə. Ümumiyyətlə, valideynlərə bu nələri daha çox həssas olsunlar, diqqətli olsunlar bu məsələdə? Yaş faktoru, məsələn, hansı? Yaş faktoru, yəni, balaca vaxtı, bilir ki, indi işdir qalıb, bəzi səbəblərə görə böyüyüb uşaq. Bula bu 2 yaşında, 3 yaşında eləməsinlər ki, uşaq başa düşmür, nə o söz var, deyil, ipə safa yatmır. Ağlayın, cədəliyə, hissəliyin. Ya böyük eləsin, 5-6 yaşındakı başa salasan onu, başını alladırsan, neyinsin, axır bir tane yolu getirirsen. En yaxşısı da ki, 40-ı çıxmamışdı da dedim bayaqları. Tam qanmaz vaxt. Tam qanmaz vaxt, tez sağalır, uşaq boyda əziyyət çəkmir. Bu da bir həqiqət ki, yani, uşaqlar adətən həkimdən qorxur da, ağ xalatdan qorxur, yani onu görəndə daha çox çəkilir, nəinki belə sizi kimi işləyənlər. Ben size bir məsələ çəkim, bir yoldaş var idi, iş yoldaşı idi. Deyirdi ki, mən iş çekməyindən qorxmuram. Girən kimi həkimin yanına, axalatdı həkimin, yaşlı adam idi. Deyir, bu instrumenti götürür, onu götürür, bu işi deyir, yüreğim getdi. Girən kimi tut çeksə, ondan qorxmuram. Uşaq dələdə də, girir gör ki, xalat var, instrumentlər basdı onsuz da, indi bir ayağını tutur, bir qolunu tutur, neydi? Artıq uşaq bir baxdı, heç buna hələ əl vurmayıb həkimə, uşaq başlayır ağlamağa. Siz məsələn bu indi inkişaf var da tibbdə yəqin ki ümumi keyləşdirmə, yerli keyləşdirmə belə şeylər orada narkozla. Siz ümumiyyətlə hansı o metod? Narkozu məsləhət bilmirəm heç kimə. Narkozu. Düzdür, keyləşdirirlər ayrı iynə ilə, vaka ilə, iynə vırılar zədərlər. O yenə də görürsüz ki, o ondan yaxşı, narkozdan yaxşıdır. Narkozda orada bir şey yoxdur axı. Yerli keyləşmə bəsədir. Bəli, yerli keyləşmə bəsədir. Bəzi elə operasiyalar var ki, orada lazımdır narkoz olmağa, o heç yok. Narkoz etmək lazımdır. Amma ki, belə işdə sünnəti görə narkoz ehtiyacı yoxdur. Lap nə qədər bu köhnə adət ənənə olsa da, onun da öz istiqamətində mütləq inkişafı vardır. Bəli. Ha, nələr inkişaf elədi? İçi qabaq küllə nələyirlər, nəyirlər. İndi cürbəcə dərmanlar var. Təmiz dərman, antiseptik dərmanlar var, qoymur mikrob keçir. Ağır kesiciler var. Bu kabağı yok idi, hala balaca oğuşdururlar uşağı. Qarğı ilə kesirdiler, qarğı getirdiler. İndi instrument var ki, koymur ki uşağın toxunsun bir ayrı yerine.
Tədələşən istəmətə qoruyur onu. Saçımlar var. Bu fəsadlar nə ola bilər? Səhv bir əməliyyatın fəsadı nə ola bilər? Bu televiziyada bir iki dəfə göstəriblər də zədəliyiblər uşağı. Məhv eləyiblər. Məhv eləyiblər ki, getiriblər bura. Bakıya rayonda olur bu iş, getiriblər Bakıya neyiniblər. Neysə olur elə şeylər. İndi... Maraqlı bir hadisə yadınızda qalıbsa danışsınız. Uşaqlarını işləmək ilə maraqlıdır. Biri qaçır gizlənir, biri girir tuvaletə qapını bağlayır. Söhbəz işlər olur. Qaçıb gedirlər, ağıza çıxırlar, neyirlər. Böyle olunca bazı uşağı hey. Bəzi vaxt valideyn soruşur ki, bu uşaq ağlayacaq. Valideynlər olub mu uşaqlarınız sizinə qorxuduplar? Hə, olur. Bir gün bir yerə getmişdim. Uşaq böyük uşaqdır, 7-8 yaşı var. Dedilər uşağa ki, biz babaya kimdir baxıcı? Sabah Leski gələcək ki, siz isəni. Dəllək deyəndə narahat olmuşsunuz. Xeyr, biz bu sənəti ələni qədmidən elə dəllək deyiblər. Kimsin nə dəllək, onlara dəllək deyirlər. Çünki bu da bir incirliyi yoxdur. Neçə nəfər olar indi kimi siz? Mən bir söz deyim sizə də, onu deyə bilərəm ki, uşağın atasını ələmişəm, oğlunu ələmişəm, hələ nəvəsinə çatmamışam. İndi hesab əliyində gör, nə qədər. Sünnət mərasimindən sonra onu bir məclis kimi deyirdilər də, indi də eləyirlər, məsələn, bəzi yerlərdə çox... İndi az eləyirlər. Çox adam görürsünüz ki, hələ nəvəsi üçün eləyir, deyir, böyük toyun görməyəcəm, ya oğlu üçün eləyir, deyir, bəlkə böyük toyun görmədim, deyinədim. Ona görə çoxsa əksəriyyət ələ uşaqları birinci toyun eləyirdilər. Özünüz hansı, Bakının harasında yaşıyorsunuz? Əmrizan, Xilə kəndində. Təkcə Əmrizanda yox, başqa yerlərdə? Hələ bütün kəndlərdə olmuşam. Hamıstanın şəhərdə də oluram. Əksəriyyət kənd cəmatı tanıyır. Çünki birinci öz kəndimizdə rəhmətli yatan bir 80%-ni qoyulmuşdur. Ondan sonra da mənəm. Qıraq kəndlərdə çox adam gəlir, çox yerlərə gedirəm. Onun bir standart qiyməti olurmu, yoxsa? Yox, mən qiymət danışmıram, rəhmətli yatan da danışmayayım. Kim dedi, nədir, deyirəm ki, qiymət söhbətimə eləmirəm. Öz maşından gedirəm, əlləliyirəm, gəlirəm. Uşaqların fiziyoloji quruluşunda yəqin ki, fərq var. Yəni, sualım belədir ki, nə qədər çəkir proses, yoxsa uşaqdan asılıdır? Yox, 3-4 dəqiqə, problem yoxdur. Əsas hazırlayırsan, dəfə dərman var. Uşağı getirirlər, 3 dəqiqə, 4 dəqiqə tərtəmizə apar qoyurlar yerinə. Uşağın quruluşu, kök, arıq, belə şey? Kök uşaqlardan problemin olur, nə dedim. İstəyir balacı oldu, istəyir böyük oldu uşaqda, deməli 7 yaşında ya 40 çıxandan sonra bir 3-4 aylı uşaq yiyir, yatır, yatır, kök əlir. Onda mən əl vurmuram ona. Çünki sonra tekrar lazım olur onu eləməyə, eləməyə. Qayıdıram, deyim ki, yox, arıqlıya. Uşaq böyüdü, 1 yaşına çatdı, başlayı gezməyə. Artıq pizada əriyə gezir, donmaya düşür. Sonra əl eləməyə olur. Sağlamlığa görə edirlər, yoxsa müsəlmanlığa görə edirlər? Siz ən çox nəyə hiss eləmişsiniz, yəni bu nəyə görə edir? Çoxsa müsəlmanlığa görə eləyir. Bir söz, elmi yolla fikirləşsələr, elmi yolla lazımdır bu eləyir. Tibb də bunu vacibdir. Bəli, bəli, vacibdir bu. Amma ki, əksəriyyət görsün ki, hələ ənənədə də qalıb ki, bu şahısın nə dələmək lazımdır. Nə ilə gəlir ki, təhsə müsəlmanlıq deyil, çünki bayaq dedə xaricilər də bunu edirlər, yahudilər, hansı ki bizim dinə tam zid bir təriqətdir deyil. Hər kəsən bir ənənəsi vardır, öyrə bax, yahudilərin meclisində 10 nəfər yahud olmalıdır, iştirak eləməlidir həmin gün. Onlarda da deməli dini şey, onlarda da cüzdü oxuyurlar, uşaq sünnət eləməmişdən qabaqda oxuyurlar. Bir şərabdır, nədir, qırmızı rəngdir, içkidir, bilməm nədir o. Onu içirlər doğudan sonra, zədəlirlər, uşaq sünnət eləyəndən sonra bir də tezdən dua oxuyurlar, uşağı var, qoyurlar yerinə. O anda öz... Elə olubmu ki, bəs getmişsiniz sünnət eləməyə, uşaq yoxdur, qaçıb. Qaçıb, olur elə şey. Düşürlər, yesirlər, qonşular nə etdin, hani bu yana tapa bilmirlər, qayıdıb gəlirəm. Olur elə şeylər. Belə çıxır ki, onda kənddə sizi görəndə uşaqlar qaçır. Yəni, olur mu belə şeylər? Qaçır, qorxurlar. Bəzi uşaqlar, balacalar dedi, biz də məktəbə gedir, valideynin əlindən tutub gedirlər. Düz ki, sənin axırınızdan keçirlər, baxırlar arxam, arxaya dönüb baxırlar ki, bax, o diyarı burada tanıyırlar məni də.
Ama bir sözü deyim size, bu internatda uşaqları sünnet eləyəndə, neçə ildə getdim ora. Birindən danışıram. O kimi ki bildir eləmişəm, gəlir, görürlər ki gəlir, gəlir də dolanırlar başıma, uşaqda baba gəlir ötərinə. Biri əlindən tutur, biri sumqama aparır. Gəlirlər içəri, uşaqlar damışır, bu sünnetdəki uşaqlar balıcaları tuturlar. Sünnet eləyəndə başa salırlar. Otaqda növbəyə zülürlər, belə, bir onda. Yəni o qorxu sonradan sevgiyə çevrilir də, hamı artıq sonra. Hamısı gəlir, yaxınlaşır, gülürlər. İnternet məsələsidir də, internet məktəblərində aydın məsələdir, adından görünür. Siz sünnet edib gələndən sonra maraqlanırdınızmı? Yəni bilirdinizmi orada uşaqlara o qayğı? Bəli, birincisi uşaqlar sünnet eləyəndə sağ olsunlar. Şirkətlərdə gəlirlər. Onlar üçün kostüm alırdılar, stol açırdılar, musikçilər gəlirdi, oynayanlar gəlirdi. Uşaqlar şənləndirdilər, mənə deyirlər ki, 2-də, 3-də məsələ həll eləyəcək. Gəlirdim 2-də, 3-də, hazır uşaqlar, yiyib içiblər, oynayıblər. Düzülürlər sıraya, bir-bir otağa salırdıq bunları, həll eləyirdik. Hər internetdə də mesajlar var. Bunları yerbəyir eləyirdi, mənim telefonum da vardı var. Bir dedim, bir problemsə də olsa, zəng edin, gecə də olsa, zəng edin, gəlin. Baxaram, əlləliyirəm, nə lazımdır. Sağ olsunlar, aşağı yaxşı qulluq eləyirlər. Aşağılar da bir sevinirlər ki, oturub oynayırlar. İndi hətta ola bilər ki, bir dəfə də birinci belə şey görürlər. Ailəsiz adamdırlar da inşallah. Bəzi vaxtda o internetdə eləyəndə gözü qonşular da uşaqlarını getirdilər. Həlləliyirdim, gedirdilər. Təmənnəsiz açısı. 36 ildir bu işlə məşğulsunuz da. Elə bir yenidən doğuldunuz, yenə bu işlə məşğulardınız. Bir söz xeyrxalqlıq əndimi insan üçün çox xoşdur. Bu uşaqları görürsün ki, sevinirlər, ikinci dəfə gedirsən, görürlər ki, böyüyəndən sonra hamısı gəlir hörmətlə danışır, çox sağ ol deyir, adınla çağırır səni. Bu arada böyük bir... Sonda bir maraqlı hadisəni danışın. Bir gün bir uşağı sünnet eləmişəm, 7-8 yaşındadır. Uşaq özü görüşdür, belə ağlamaq istəyirəm, ağlamır. Anası vaxtı-vaxtı deyir ki, uşaq lal ol deyir, deyirəm ki, danış da, anası deyir, danış. Danışmır. Deyir, mən də onu danışdırıram, deyir. Deyir, nə də, qoy danışın. Deyir, oğlum, mən gedim, qalım burada, bir dənə qışqırdı, get.